Salam əziz dostlar, xoş gördük sizləri. Dostlar, bugün çox əla bir təklifimiz var. Təklif həyət evindən söhbət gedir. Demək, kürsülü qoşaddaş tikilmiş bir həyət evidir. Geniş bir həyəti var. Həyətinə maşın rahatlıqla daxil olur. Əlavə oturub durmağa yeri də qalır. Demək, ev yerləşmə yeri haqqında Ağ Parkın arxa istiqamətində yerləşir. Marşrutdan məktəbə dayanacaq hər bir yeri yaxındır. Burada evin belə zirzəmi hissəsi. Bax, belə-belə həyəti var, həyətinə qıraq pəncərə baxmır, öz gözəl bir xudmanı bir evdir, qiymət də münasibdir, bugünkü gündə 45 min manata 80 kvadrat metrdən ibarət həyət evi satılır, bəli, 80 kvadrat metrdən ibarət həyət evi satılır, cəmi 45 min manata. Geniş bir mətbəxi var, pəncərlərin qarşısını heç bir maniyyə tutmur. Qazı, su işığı hər biri daimi və kanalizasiyada mərkəzi kanalizasiya sisteminə qoşulur. Dostlar, evdə artıq yekun tamamlanma işləri gedir. Xırda para işlər qalıb. Bunlar da görülüb bir həftə, iki həftə ərzində alıcıya tam təmirli təhvil veriləcək. Sadəcə o çəkib təqdim edirik ki, real alıcılarımız görsün. Çünki hazır olandan sonra artıq bir evlər qalmır, tez satılır. Tələbat həddini alan artıq çoxdur. Bax, burada evin belə bir yataq otağı, burada aboy qalıb qapılar, pol qalıb, yəni xırda para işlər qalıb. Burada isə evin sanitar qovşağı. Qiymət 45 min manatdır. Real alıcılar gəlsin, endirim də olacaq. Dostlar, ev bundan ibarətdir. Ətraflı məlumat üçün əlaqə saxlayın. Sağ olun, salamat qalın.